Dünyanın ən yaxşı universitetlərini bitirmiş Azərbaycanlılar var və onlar da bu şəraitin yetirməsidirlər. Əziz izləyicilər, Təhsil Naziri Emin Əmrullayevla söhbətin ikinci hissəsini təqdim edirik. Biz isə məktəbdə daha çox hələ də özümüzün arzularımızı ölçürük ki, uşaqlar bizim arzularımıza nə qədər uyğundur yoxsa yox. Təhsil Naziri ilə söhbəti 4 dekabr saat 15:00-da Təhsil Nazirliyinin Facebook və digər internet resurslarında, eləcə də Real TV və First News az saytından izləyə bilərsiniz.